Salam, hər vaxtınız xeyir. Bugün sizlərlə dadı damağınızda qalacaq çox, amma çox ləzzətli bir Napolyon tortu resepti paylaşacağım. Bunun üçün bizə 350 qram yağ lazımdır. Yağın üzərinə 1 stəkan un əlavə edərək yaxşıca qarışdırırıq. Daha sonra üzərinə 2 ədəd yumurta, çay qaşığının ucunda kabartma tozu, 1 stəkan soyuq su və un əlavə edərək xəmir yoğururuq. Hazır olan xəmiri ən az 2 saat soyuducuda saxlamaq lazımdır. Dəzgahın üzərinə un səpərək xəmiri soyuducudan çıxarırıq. Hazır olan xəmiri uzun forma verib daha sonra 12 bərabər hissəyə bölürük. Sonra kündələr edərək hazır kündələri ən az 5 dəqiqə təzədən soyuducuda saxlamaq lazımdır ki, yaymaq daha asan olsun deyə. Artıq kündələr hazırdır. Yuxaları çox nazik yayırıq ki, Napolyonumuz dadlı alınsın. Artıq yuxamız hazırdır. Soba distinə yerləşərək çəngəllə dəliklər açırıq ki, çox şişməsin və öncədən isidilmiş sobada təxmini 5-10 dəqiqə bişiririk. Yuxamız artıq bişdi. Bişən bütün yuxaları üst-üstə yığaraq krem hazırlayırıq. Kremi üçün mən hazır aldığım 1 ədəd bişmiş moloko və 2 ədəd bişməmiş molokodan istifadə edirəm. Onları bir qaba tökərək yaxşıca qarışdırırıq. Kremimiz artıq hazırdır. İndi isə Napolyon tortu yığaq. Yuxaların arasına öncədən hazırladığımız kremdən 3 qaşıq əlavə edərək spatula yardımı ilə yaxşıca yayırıq. Digər yuxaları da eyni qayda ilə düzərək Napolyon tortumuzu yığırıq. Tortumuzu yığdıqdan sonra üzərinə xəmir qırıntıları əlavə edərək Napolyonu ən az 1-2 saat gözlədirik. Artıq Napolyon tortumuz hazırdır. Bu reseptlə hazırladığınız Napolyon tortu inanın ki, çox və çox dadlı olacaqdır. İzlədiyiniz üçün təşəkkürlər. Kanalıma abunə olmayı, rəy yazmayı və videomu bəyənməyi unutmayın. Hələlik.